Revan, sənlə başlayaq videomuzu çəkməyə. Salam xanımlar, bir daha bizim evimizə, yeni videomuza xoş gəldiniz. Bu revaşkadır, baxa revaşkanı uzandırmışam belə. Kraskasını belə dalı açmışam, patuşkanı da qucağına qoymuşam ki, həm qollarını yumuşaq qoysun, həm qarını da belə isti qalsın, nə qədər olmasa. Revan burada oturdu, mən neynədim, mən bütün həyətimizi yudum xanımlar. Neçə günlərdir, havalar soyuq idi. Anladım ki, bu çəkilişi indi edirəm 21 may. Həyətə təmizlədim, qutardım, ucaq axşam tərəfidir. Saat 5-dir təxmini, Nuray hazırlığa getdi. İngilis dilinə getdi, deyəsən, bugün sonuncu dərsidir. Revaşka. Revaşka ilə də həyəti idi, xalalar qəşəng uzandı burada. Cəsur gəldi, biraz çips yedirtdi, üstünə başına tökdü. Mamana nə yadır? Burada yatmaq kimi eləyir, yaxşı, neçə saat və ki, də 2 saat qaləskadadır. Yorulmasın deyə belə açmışam. Belə açmışıq, padışqası da qucunda. Geçəyən ki, rahat bir də uyanıb. Buna qurban olun. Dedim belə, sıradan kənar olsun. Düzdür, mən hələ qaynanamla çəkdiyim videolar var. Qaynanama deyəndə özünü elə çəkməmişəm. Elə çox çəkməmişəm. Amma bizdə olanda çəkdiyim videolar hələ var. Onları montaj edib paylaşacağım. Dedə, bu sıradan olsun. Ha, bu da gün geçəng idi. Həyət yumaq istədim. İndi hələ buranı yıxışlayacağım, xanımlar. Bu əlimdəki dərmandır. Qarışqa dərmandır. Güllərə tökəcəm. İndi göstərəcəm sizə necə tökürəm. Süpürkəmi də belə qoyum, suyu çəkilsin. Ağırlaşdı. Belə dursun burada. Suyu çəkilsin. Gün qurutsun, sonra da belə fırlayıram da belə hər tərəfli qurutsun, götürəcəm. Güllərimə baxın, xanımlar. Görünə qəşəng böyüyüb, nə qədər açıb. Bu kartışka güldü, gəlib dibindən çıxıb. Gülün özünün rənginə baxın, nə qəşəngdir. Bu narıncı kimidir? Bu rozovaydı. Belə həyətdən elə vlog olacaq, xanımlar. Bugün qazımız da yoxdur, səhərdən kəsilib. Remontdur, təmirdir nədirsə, saat 6-da verəcəklər. Şükür yeməklərim var, yemək problemi yoxdur. Bugün həyət işlərinə baxdım, qutardım. Da hamısı kartuşka güldü, baxın, dibindən çıxıblar. Özləri çıxıb, indi qızıl gülü. Bir ara çəkmişdim, yadınızda demişdim ki, cücü düşüb üzərinə. Baxın, indi yenə var. Sonra yağışlar, şlanqla adi suyuna yudum, getdi xanımlar. Dedim, nə yaxşı getdi. Sonra yaxın yağışlar oldu, nəmişliyi oldu. Nədirsə yenə. Baxın, görsünüz. Baxın, hətta gülün üstündə baxın. Ləçəklərini elə bir yer, qaraqlarına belə qaraltı verib. İndi, bilirsiniz, nə yiyəcəm? Hələ birincə bu gülləri sizin üçün çəkin. Bana baxın, nə qəşəngdir. Qəşəngdir, gözəldir. Bu qızıl gül deyiləncədir, baxın, nə qədər üstündə indi bunu dərmanlayacam, yoxsa yaxşı açmayacaqlar. Keçən Rabbından almışdı, evdə qarışqa var idi. Qarışqalara tökdüm, sonra götürdüm, güllərə də belə səptim. Elə burasından açacam, xanımlar. Birinci, istəyirəm istadım, yum suyuna ki, istansın, sonra bunu tökəndə yaxşı yapışsın üstünə. Hələ dursun burada. Baxın, necə dolublar. İndi baxın, yuyacam. Yuyana sonra baxarsınız, bunun hamısı tökülüb gedəcək. Amma yenə də dərmanlayaram. Çünki görsünüz, yenə əmələ gəldilər. Bu geranimin də bir butağını belə müsünka bizdə olanda, indi o hələ vlog izləməmişsiniz, izləyəcəksiniz. Bu topla vurub qırdı. Onu da atdım üstü, tün gülüydü. Kartuşka gülü görür, nə boyda olubdu. Nə qəşəngdir, baxın rənginə yaxından. Krasavica. Bu da, bu da. Hamısı roz və rənglərdən imiş. Belə, burada da üzümümüz var. Ay, rəvan namazı deməyir. Bütün həyəti yudum. Bu qədər palçıqlı idi. Neçə günlərdir yağış. Ay, bunları da gətirdim, bura qoydum. Bir izləyici bacımız yazdı ki, yorumda bunu deyirdim, gül açmır. Bunu indi gətirdim, bugün, baxın, indi gətirdim. Həyəti yudum, gətirdim, qoydum bura. Deyirdim ki, bunun üstündə gül yoxdur. Amma elə orada dura-dura, baxın, güllər oldu. Bu da rozva açacaq, görürsünüz. Baxın belə. Bunu Gülafət bacım vermişdi. Mənə yadıma düşdü, özüm də yadına düşdü. Bunların da baxın, nə qədər gülləri var. Belə sallanırlar ağır-ağır fanariklər. Hələ quruyanlarını qopartdım, atdım.
Baxın, bu budaq necə belə ağırdır, qırılmaq istəyir. Hə, belə dedim sizdən soruşum. Yəni, gülləri bura qoymuşkən, qoydum da hamısını. Bu dekabristi də gətirdim, bura qoydum. İndi xahiş edirəm, yorumlarda bilə nərviz yazarsınız. Yəni, bunu bura qoyum, bura bütün günü gün olur da xanımlar, günün altında olacaq. Bir onu bilirəm ki, dekabrist yaxşı olsun deyə, həmişə təravətli olsun deyə, onun yanında bir dənə bu girəndə, Azərbaycanca balba deyirlər də bu gülü. Yanında da bir dənə balba gülü durmalıdır ki, dekabrist həmişə yaxşı olsun, gül açsın, bir də təravətli, şox olsun deyə, yanında bir dənə girən gülü də olmalıdır. Daha doğrusu balba. Yəni, deyərsiniz onu, indi bu qalsın mı burada, yoxsa götürmə aparım köhnə yerinə ilə oyana qoyum mətbəx kim olan hissəyə. Onu mənə yazarsınız, çox xahiş edirəm, istəmirəm xarab olsun, yansın. Bu güllər nə qəşəngdir, qıpqırmızı. Ha, belə, qədər olanların bunlardır, hər nədir də yaşılıqdır xanımla dedim. Hayf olmasınlar, izləyicimiz yazdı ki, günün altına düşsən yaxşı olar, nə bilim, gətirdim, belə düzdüm hələ ki. Görək, necə olacaq nəticəsi. Uy, kulə quşdu getdi. Sonra yazarsınız mənə ki, burada dursun mu dekabrist yoxsa yox. Belə, gedim mən şlanqı suyu açım. Güllərin üzərlərini yuyum. Cücülərin hamısını yuyum. Sonra da dərman səpəliyim üzərinə. Ay, günün altında hərcə bir səhərlə neynədim. Baxın, bu kənarlarda. Baxın, izləri də var. Buralardan belə-belə alalar çıxır, onların hamısını təmizlədim bıçaqla, bütün bax bu qıraq belə, günün altında elədim, deyirəm, gün məni yandırdı, üzüm yandı indi. Bayaq mən həyəti yanımda su zəif idi, indi yaxşıdır. Hələ başqa, nedir mamanın ürəyi? Yaxşı havada oldu, bu soyuq havalarda neçə vaxt rəvan həyətə çıxartmırdım. Telefonu necə tuturam? Nəsə, belə istatdım ki, dərmanı tökəndə də həm göz üstündəkilər gitsin, həm dərmanı tökəndə yaxşı yapışsın. İndi suyu qoyun bir yandan belə, bura sulansın, qoruyub torpaq. Qoy sulansın. Suldu. Elə xanımla bir əllə aça bilmədim, telefonu söndürdüm, açdım. İndi heç nə, prosto belə tökəcəm də neyim başqa cür. İçində donub quruyub. Bax, belə qoy tökülsün. Ayrə başqa, nə inirsən sən orada? Telefon niyə dayandı? Hə, yox, yox. Hə, belə istatmağım yaxşı oldu, görsünüz. Keçən dəfə elə-belə tökmüşdüm. Belə-belə tökə hər yerinə. Görək, sonra necə olacaq, sizə çamısını çəkib göstərəcəm, yəni bunun xeyri oldu, yoxsa yox, keçən bir nəticə eləmişdim, xeyri olmuşdu xanımda. Qarışqa. Yenə suyu çox istifadə etmək sezonu gəldi xanımlar. Həyət yumaq, xalçaların sezonu gəlir, həmişə may ayında. Qüafət bacı açılışı edirdi, gəlirdi, xalçalarını yurdu, həmişə bir dənəsini yuanda çəkirdim. Bu il hələ gecə oldu, havalar soyuq oldu. Belə-belə.
Qışda qaz çox işlənir, yayda su, işıq. Belə, nə biləm. İndi lap çox töyütüm keçən, las töyümüşdüm. Çünki qurudu, lap üstlərində belə yapışıb qalmamışdı. Bilmirəm, ziyan edirəm, neynirəm. Dedim, sizinlə birlikdə edək. Nəticəsi necə olsa, onu da sizə deyəcəm. Qeşəngdir rəngi, amma ətri azdır. Hələ ki, evdə qarışqa çıxmadı. Yəqin havalar soyuq oldu da, hələ indən belə havalar sinəndə bilinəcək bu il. Heç vaxt qarışqa bizdə olmamışdı, keçən də oldu ilk dəfə. Mətbəxtə falan gəzdi, dedim, ayla, bu nədir? Deyəz ki, onun üstündə oradan-buradan qarışqalar çıxırdı. Künçlərə tökdüm, elə kəsirdilər ki, xanımlar. Ümumiyyətlə, bir dənə mətbəxtə bizdə oldu qarışqa, başqa heç bir otaqda. Bu, bu açır, qeşən gətirli olur bu. Sən, belə, bəs də məncə bu qədər bu kloku da hara uçdu, getdi. Gidim, əlimi deyim. Təzə süpürgəm duracaq, qırıldı. 4 manatı aldım, bunu dünən Gülafət bacı ilə aldıq. Gəzəndə qaydanda aldım, gətirdim, sifdəsini indi elədim. Belə, inşallah görək, rafdın vaxt burana emulsiya çəkir. Heç vaxt elə demirdim, amma bu il istəyirəm. Çünki keçən yay buranı artırdı yuxarında xanımlar, yəni daim izləyicilərimiz xatırlayar, iki daş qaldırdı. Pis göründü da. Amma qabaqlar bu aşağılarda, ona görə heç nə demirdim. Çünki onsuz da biləcər nəmişdikdi. Neynə, sən də bir il çək, bir aydan sonra yenə belənç olacaq. Amma yuxarılar pis göründü deyə istədim. Belə. Rəvana qurban olun. Bəydi rəvan, bəydi rəvan. Buranda belə boşaltdım xanımlar. Baxın, belə deyiz ki, üstü bura boş oldu. Burada hamısı dipçəklərin izidir, baxın. Nətər çəkirəm, hə? Belə-belə ərb kimi. Getmir, nə ilə sürtdüm? Xlorla da sürtdüm, getmədi. Bu gül də mənə Gülafət bacım verdi. Həqiqə belə çəkiməzi görsə. Bu, burada elə suda qala-qala gül açdı, xanımlar. Gül açdı, şəhə burada. İki dənədir burada. Bunların da mən gerək dipçəklərim var, haradasa bilmirəm, hara qoymuşam. Rafda orada, nə bilim. Yəni, bu məhlədə hara, o da hara atıb bilmirəm, və bir şey gerək tapam dipçəkləri, içində torpaq qoyam, bunu da əkəm. İndən belə inşallah eləyərəm, havalarda yaxşı oldu. Ayrıya başqa. Didimə deyib, kalaskanı cırma atam. Belə, buralarda belə təmizlədim. Bu köhnə qasbıq təmdir. Mən bunu birinci dəfə evimdə istifadə eləmişəm, xanımlar, bizim mətbəx qabaq. İndiki hamam otağımız elə belə mətbəx kimi etmişdik. Bunu qoymuşduq, ora köhnə xaladzinlik, nənənin xaladzinlik idi, Çınar. Yox, Orsk, Orsk idi köhnə xaladzinlik. At evimdən gətirmişdim, nənəm istifadə etdiyi xaladzinlik idi. Qaz plitəsi də bunu qoymuşduq. Allahımın hər günləmin şükürlər olsun insan gərək keçmişini unutmaya. Hər günümüzə şükürlər olsun Allahıma qurban olum. Yavaş-yavaş hər şey düzəlir, birdən-birə heç nə olmur. Baxın, nə qədər kökü var. Belə. Bu da mamamın şifaneri. Buralarda biraz xoşuma gəlmir, yaxşı deyil bura. Cəsurun ayaqqabıları. Üzüyür, sürtür, təmizdir. Bu da Nurayın rolikləri. Bu da Rafın qorxunç ayaqqabıları. Orada işləyəndə giyinir, şikatur eləyəndə giyinir. Belə. Şlangın da yerini dəyişək, xanımlar. Yay oldu. Yaxşı su istifadə olunur. Ay, gəl. Bu gülün biri burada qalıb, bir kölgədə. Bu kartof gülləri böyük açıb, bu kölgədə qaldı. Görsünüz, geçinki dağda da bax, balaca qalıb. Belə aşağı ilə güllərə dəyməyik.
Burada da üzüm var, baxın. Elə istəyirəm ki, bu divarı üzüm bütün tutsun. Nə vaxt tutar? Bizim buranın biləcərin torpağı yaxşıdır, xanı. Biz neçə maşınlarla iyi torpaqlar gətirmişik, Ralf, peyinli torpaq, nələr, nələr. Heç vaxt üzüm tutmurdu. Üzüm əslində elə üzdü, bitkidir ki, hər yerdə tutmalıdır da. Çox keç tutdu da burada. Hələ bu keçən məhsul verdi, bu. Bunlar da yaxşı kələ tutdu, yarpaqladı. Neçə növlərlə üzümlər gətirirdi Rav. Harada tanışı vardı, yaxşı üzüm sortunu gətirirdi. Birinci yarpaqlayırdı, sonra quruyurdu. Bugün sizin üçün bir düş çəkmədim. Ümumiyyətlə, çəkiliş etmək fikrim yox idi, həyəti yudum. Dedim, qoy sizlərdən məsləhət alım. O dekabrist gülünü mən neyinim, qalsın orada. Çünki baxan orada gün ərzində bütün günü gün olurdu ora. Gün ora vurur bütün günü. Bir də dedim, bu qarışqa dərmanı sizə göstərim ki, keçən il ondan eləmişdim. Bu il də eləyək, görə indi bu il necə olacaq. Məncə bəsti suludum, biraz bəsti çox elə. Rav həmişə qoyur, buranı doldurur. Ağzına qədər su ilə doldurur. O da şoçuq yazır axı. Bəsti bu qədər məncə. Şlanqı da toparlayım. Demirəm, elə bir gözəl güllərim var, çoxdur, gözəldir, qəşəngdir. Yəni, hər nə olan budur da xanımlar. Prosto istəmirəm, cücü düşsün. Bunlar da daha belə məhv olmasınlar, ən azından yaşıllıqda dursun. Artıra bilmirəm, növlərini artıra bilmirəm, ən azından olanlarımsa da yaxşı qalsınlar da, ölməsinlər. Belə, yaxşıq gedək. Qaz olmasa da plitənin üzərində, elektrik plitənin üzərində mən çay qoyaq, rəvandan çay içək. Axşam da gedib gəzərəm. Birazdan Raf gələcək. Bu da burada. Bu, əsl yığlası yarpaq belə olur. Hələ gələ yarpaq alın, bağlayım. Almamışam, hələ havalar sərin keçdi. Bilmirəm, sizə dedim, demədim, indi danışanda qaynınam yoxdur, artıq getdik. Qaynım apardı, yola saldıq, getdi. Amma videolarımız durur, inşallah. Onları montaj edib sizlərlə paylaşacağım. Zəhv gedim, əşlanqı yığım. Keçim evə. Bəlkə yürüşə çıxanda da biraz çəkərəm. Belə bir beş düşsüz bir vlog hazırlayıram sizin üçün, inşallah. İnşallah sevərək, bəyənərək də izləyərsiniz. Daim izləyicilərimdir ki, bilirəm ki, bəyənərək də izləyəcəklər. Allah hər birinizdən razı olsun, diqqətiniz üçün. Ayırıb, zaman ayırıb izlədiyiniz üçün. Belə xanımlar da şlanqı belə tam yığa bilmədim. Belə, elə-belə itələdim ora. Cəsur da rəvanı apardı evə. Mən də keçim evə. Gidək görək qazımız gəldi mi? Aha, gəldi. Azdı. Qoymuşsun sənə. Burada çayım qalıb, yaşılçı eləmişəm də içməmişəm. Qaçmışam heyətə. Belə soyuq suyuq bunu içim ən azından. Bunu da yedilər qutardılar. Həmişə belə meyvanda biraz Rav üçün saxlayıram azdırsa. Rav üçün saxlayıram. Digər hissəsini yuvur qoyuram ki, uşaqlar yesinlər. Nuray'ın da sumkası qalıb. Buranın da dünən paylaşdığım videoda yazmışdı ki, Nuray 3 dəqiqə bundan əvvəl çiyərək yiyirdi, Allah güldürsün. Demirəm, bilərək yazıb, elə bilir, bilmirəm həqiqətən. 3 dəqiqə bundan əvvəl də çiyələk idi. İndi deyir, yalandan deyirsiniz ki, gedirəm Nuray'ı götürməyə. Nuray nə vaxt deyir, getdi. Yəni, hər şey çəkmək olmur ki, xanımlar. Yəni, 3-4 saat demək olar ki, mən çəkiliş etmədim. İşlərimi gördüm, bir də yola çıxanda çəkdim. Yəni, kimsə mənə YouTube ya və yaxud kimsə məcbur etmir ki, bütün günümü çək. Bir xanım da yazmışdı ki, ay xanım, 27 dəqiqə içində günümüz bizim 27 dəqiqədən ibarət deyil ki, bu videoda qısaldı, paranız deyib çəkib. İndi o yadıma düşdü ki, Nuray özü gedib yenə hazırlığa. Bu məktəb sumqası da ağız ayrıq qalıb burada. Özü gedir, özü gəlir. Yəni ki, burada yalan nə var ki? Hazırlığa gedib, gedirəm götürməyə. Yəni, qaydanda da götürdüm gələndə. Hələ yaxşı ki, bir an belə çəkmişdim də.
Belə. Bu vlog elə bir şeydir, xanımlar. Elə hər kanalın özünə görə bir yanaşması var çəkilişlərə. Elə kanallar olur ki, necə çəkirlər? Ümumiyyətlə, oradan-buradan, nə bilim, bir ay ərzində qısa-qısa çəkilişlər edirlər. Sonra bir dənə vlog hazırlayıb, paylaşırlar. Hətta elə kanallar var, misal üçün, elə bir kanal var ki, misal üçün, istirahətə gedib harasa, bir ay, iki ay, misal üçün, Türkiyədə qalıb, oradan qısa-qısa videolar çəkib, bir dənə video hazırlayıb, paylaşırdı. Ümumiyyətlə, o kişi gəzintisini bir dənə videoyu sığışdırıb, paylaşır. Yəni, burada vacib deyil ki, kimsə səhərdən axşama kimi 24 saatin hamısını çəkmirik ki, xanımlar. Haranız deyirik, çəkirik, elə xanımlar var, nə bilim, 2-3 gün, bugün paltar tilədi, sabah o yeməyi pişirdi, sonra pəncərə sildi, nə bilim, onların hamısını birləşdirdilər, bir gün kimi hazırlayıb paylaşanlar da var. Həlbəttə ki, o hər kəsin öz haqqıdır, özü bilər necə istəyirik, elə də çəkir, paylaşır. Yetər ki, hər kanalın özünü istəyənlər, sevən izləyiciləri olur. Kimə necə qəbuldursa, kimə hansı kanalın paylaşımı maraqlıdırsa, maraqlı gəlirsə, izləyirlər, baxırlar, hər an özündə izləyicisi var. Məncə, kimsə kimə sağıl verə də bilməz, belə çək, elə çək, belə olmalıdır, elə olmalıdır. Bacım belə bilib ki, yəni, Nuray hazırlığa getməyib, mən yalandan deyirəm ki, gedirəm Nurayı gətirməyə. Nəysə. İndi biraz da gedəcəm gəzməyə, amma Nuray üçün yox, xanım, Nuray özü gələcək, mən prosto gedib biraz gəzərəm idi, 6 heçdiyib, 15 dəqiqə, hə, saada düz bildi, Nuray saat 5 tamamda getdi. Getdi hazırlığa. Daha riyaziyyatı qutardı, sonuncu dəfə nə vaxt idi, onu da çəkməmişdim də onu da. Hə, keçən vlogda izlədiyiniz olab çoxdan idi, havalar soyuq olan vaxtları çəkiliş etdiyim idi. Hə, bu gündə ingilis dilinin sonuncu günüdür. Belə, xanımlar, artıq mən çıxıram, gedirəm yürüşə, bu da həmişəki bir kloksi bilim. İndi telefonda da proqramımı qurum, yürüş proqramımı qoşum, gedim. Axşamı xeyr, nə tərsən? Sağ ol, yaxşı olasan, nigər. Aha, çıxdıq. İndi belə çəkirəm ki, bir dəfə bir bacımız yazdı ki, yolun uzun oldu, bacım maqazinə gedənə qədər. Belə yaxında maqazinlər var, xanımlar. Prosto mən onda istədiyim tərəvəz almaq istədiyim maqazin uzaqdadır. Ora getdim özüm bilərəkdən. Amma belə yaxında ərzaq maqazinlərimiz var. Hə, Yulafət bacı da çıxmadı, uşaqların dərsi olur, dağların dərsi olur, dağlar ikinci sinifində oxuyur. İndi məktəbdən gətirib, dərsi az olanda məndən çıxır. Bir gün çıxmadı. Quşların səsi nə yaxşıdır. Saat 7 olardı da, işte, dəqiqəyə baxmadım, proqramı qoşdum. Axşamınız xeyir. Sağ ol. Belə, baxın, birinci maqazin budur, burada. İndi göstərəcəm. Bu maqazindir, baxın, xanımlar, yaxında. Bu maqazin yaxındır. Bir də qarşıda almarketimiz var. Burada gətirirlər qabaqla tərəvəz. Bilmirəm, da özüm keçmirəm deyə bilmirəm, içində var, yox. Bir də almarketimizə qədər gidək. Ondan sonra telefonumu söndürüm, rahat görüşmədim. Baxam, elə bu yana belə küçə var. Mənə xanımlar soruşlar ki, burada evlər neçiyədir, bilmirəm, yalan deyə bilmərəm, nə bilim. Tam təmirsiz belə, elə örüyü şifir olanda məncə 40-45 min arası qiyməti var.
Fazil də buradaydı, keçdik balaca. Bir də Almarketdə, baxın, qarşıda görürsünüz. Hə, baxın, bu Almarketdə var, xanım market, üçün dəfə də çəkdim. Belə, bunlar var yaxında. Sonra da hər addımda qarşıma çıxır da mağazinlər, belə deyək. Oca belə məhəllə evləri olan hissədən çıxdım, xanımlar. İndi başlayır binalar. Uşaqların məktəbdən gələn vaxtıdır. Zibili atacağım bura. Bir də digər yolumuz var. Hansı ki, o bir şey yola çıxır bura dönmədən. Maşallah tərəfə gedəndə. Orada da zibil qutuları var. Sırf biz tərəflərdə yoxdur. Çox adam gəlir. Uşaqlar da cəliyə eləyirlər, daş atırlar hara gəlir. Bəs ki, pəncərəyə dəyəsə necə olardı? Pəncərəyə dəyəsə idi. Nə olsun meyvədir? Alça atırlar. Meyvə idi. Keçən dəfə tərəvəzim, bax, buradan gəldim, biberi aldım. Bura bizə yaxındır, bura oldu. Ən yaxını budur. Yaxın, burada bolluqdur, belə yaxşıdır. Bizim yanımızdakı marketlərdə belə bolluq yoxdur deyə bura gəldim keçən dəfə. Və belə. Burayla da getmək olar. Burada oyun meydançası, park kimi. Baxın belə. Bisetkalar var, otururlar hanı. İyidə ağacı neysi götürüb yenə buralar. İzləyicilərim çox fıvız yazdı, sağ olun, iyidə. Keçən dəfə Şəmsə dedi, iyidə. Videonu çəkəndə dilimə gəlmədi, iyidə. Ha, dedim, yadıma salam, yadıma sala bilmədim. Dedim, Şəmsə nə demişdi, yadımdan çıxdı. Geçəkdə ağaçlarımız da var burada. Gilasa baxın, parkdır. Park deyəndə meydan çadı binaların ortasında uşaqlar üçün. Baxın, nə günə çıxıbdır bu. Gün yandırıb, neçə ilindiyə o. Nuray birinci sinifdə oxuyurdu bura üzərəndə. Nuray ucaq 8-i qutar. Xanımlar gəzirlər, baxın. Mən də qaynanamı gəzdirdim, yaxşı. Bundan sonraki vloglarda görəcəksiniz. Böyle bir ardacılığı pozuram mən. Bu videonu bugün çəkirəm 21-i. İnşallah 22-si sabah paylaşıram. Ardacılığı pozmuş oluram. Amma da niyə istədim də belə də çəkmək. İstəyirəm. Uşaqların məktəbinin arxasındakı stadiona getmək. Bundan sonra izləyəcəyiniz videolarda görəcəksiniz. Ora getmişdik nənə ilə. Amma da uca o bundan sonra olacaq da. İki dəfəni bundan sonra izləmiş olacaqsınız. Bu şirniyyət mağazindir burada. Həmişə hamı buradan uşaqları alırdıq. Mən özüm gələn vaxt Nuraya şirniyyət alırdım. Sumkasına qoyurdum. Gedirdik məktəbə. Burada da təndir çörəyi olur. Bu qoğal falan. Hər şey satılır burada deyəsən. İndi buradan keçim, gedim stadiona. Hə, keçdim xanımlar. Uşaqlar da futbol oynayır, top gəldi. Mən də bir dən pas vurdum. Şalvarım da bulandı. Hə, keçir stadion tərəfə.
futbol oynayırlar uşaqlar. Kənarla da gəzənlər gəzir. Biz keçən dəfə gələndə nənəşlə ora düşmədik. Elə məktəbin arxasında gəzdim. İndi bilmirəm, gedim ora. Adam biraz təkən, adam utanır. Toyuqlara baxın. Burada məktəbin arxasında qaçqınlar da məskunlaşıblar. Baxın, toyuqlarını görürsünüz orada. Gedim mən də düşündü. Gəzənlər gəzirlər kimi. Nə edirəm? Gedim gəzim. Bura məktəbin arxasıdır. Mən də marafona qoşuldum. 10 min attım, gəzim, gedim evə. Əslində belə çıxanda istəmirəm heç mağazinlərə girmək. İstəyirəm yürüşüm normal yeriyim də. Az vaxtda çox kilometr. Onda daha maraqlı olur da. Yəni. Biri var ki 10 kilometr saat yarıma. Bir də var ki 10 kilometr bir saata. O daha effektli olur da. Daha çox kal yandırırıq. Belə uşaqlar oynayırlar, baxın. Tam story. Qabaq oranın adı Army idi. Army Market idi. Army dəyişdi, içini boşaltdılar, təmir etdilər. Təzdən tam story oldu. Hə, belə xanımlar, mən gəzim, telefonu söndürüm ki, rahat gəzim. Bir də dedim xanımlar, bir mövzuda yadıma düşdü, cavablandırım. Bir bacımız mənə yazdı ki, baxın, indi bundan öncəki videoda ki, necə arıqlanmışsınız, necə kilo arıqlanmışsınız və nə edirsiniz, sizə belə danışardınız da. Prez xanımlar, mən özümə düzgün bilmirəm, yəni bu haqda danışmaq. Çünki mən normal bir pəhrizdə deyiləm, da düzgün necə lazımdırsa rəyat eləmirəm. Öz bildiyim kimi də xanımlar. Çünki baxın, bugün də bir bacımla danışdım WhatsApp-la. Yəni, bunu da bir arada deyim. Fərqanə bacım izləyəcimdir. Onda rəvan kimi bir özəl mələk qızı var. Nənə olub, yeri gəlmiş ki, onu bir daha təbrik edeyim. Böyük qızının uşağı var, olub, dünyaya gəlib. Deyir, 40 gündür bizdə idi, indi getdi. Deyir, oturub sənin videolar var, bir-bir baxıram. Baxıram ki, Seva arıqlayırsan da, yəni, hə, nə inirsən, mənə belə soruşur. Valla, elə ona dediyim kimi də sizə də deyim. Yəni, məndə elə alınmır da. O deyir ki, Seva, mən səni başa düşürəm, düz deyirsən. Yəni, onun da öz öl balası var. Biz hər səhər eyni zamanda ayıla bilmirik yuxuda. Bir dəfə 8-də dururuq, bir dəfə 9-da, bir dəfə 12-də. Baxır ki, gecəmizi necə keçiririk, xanımlar. Ona görə, misal üçün, mən heç bir dietoloqa da qoşulmuram. Hə, sözümü ona gətirəm ki, heç birinə dietoloqa qoşulmuram. Topmaya deyəcək onsuz da. Hə. Yəni, özüm, çünki mən dietoloq mədəsə saat 8-də bunu elə, 9-da bunu elə, səhər yeməyinə bunu yeyə. Hər dəfə hər şey eyni alınmaya bilər. Və mən keçim, sağ salamat keçim. 5-5. 5-4 apardım. Hə. Yəni, mən hər gün eyni vaxtda ayılmıram yuxudan. Hər şeyimiz eyni olmur. Dedim də, bu mənə dəyməsə rahat durmayacaqlar. Hə, dəymədi, yox, qarşıma düşdü. Yəni, mən təqiq deyə bilmərəm də, eyni bir şey hər gün etmirəm, hər gün başqa bir fərqli bir şey olur. Bir dənə ən çox sevdiyim səhər yeməyi həm arıqlanmağa faydalıdır, həm mənə gün ərzində yaxşı durumu tutur. Yumurta qayqanaq, ya qayqanaq edirəm, ya qaynadıram, o mənə çox yaxşıdır. Həm doyuram, çörəksiz belə yesəm də doyuram, xripsi alıram arada xripsi yerə və yaxud tərəf mənə acilini çörək alır, onu soyuducuda saxlayıram. Hər səhər yeməyində qara çörəklə yeyirəm, gün ortanı axşamı bacardığım qədər çalışıram ki, çörək əl vurmum və çörəksiz yeyim. Ola bilər bir damcı belə qopardan bir-iki də soku yeməyi belə çörəklə yeyim, çünki insan nə qədər olmasa örgəşmişik çörəklə yeməyə. Biraz belə çörəklə yeyirəm, ümumiyyətlə çalışıram, prosto çörəksiz yeməyə başqa belə. Başqa bir heç nə xanımda. Yaşıl çay içirəm, mən kofi içirəm ki, tox tutsun.
belə həni qeyradi başqa bir heç etmirəm. Limonlu su içdim, balonla su hazırlamışdım, zəncəfilli limonlu. Onu düz 12 gün içdim. Məsələn, 7 gündən artıq içmək olmaz. Amma 12 gün onu içdim, daha içmədim. Sonra adicə su içirəm, prosto üstünə limon sıxıram, içirəm və yaxud elə adi su içirəm. Gün ərzində bir 3-4 çaşqa su içməyə çalışıram və belə xanımlar deyim ki, tam riayət edirəm, nə ağlıma, harada yadıma düşürsə onu edirəm. Biraz, məndə biraz çətindir. Amma ona baxmayaraq, artıq istədiyim çəkiyə düşmüşəm xanımlar. Bundan öncəki videoda demişdim 3 kilo, amma bugünə, ucaya, ondan sonra neçə günlər keçib 4 kilo çəki atmışam. Çox yaxşıyam, rahatam, tam istədiyim nəticəyə əldə eləmişəm. Prosto bu yürüşü də həyat tərzimə çevirmək istəyirəm. Mənim təzyiqim çox yüksək olurdu. Daha təzyiqim normaldır, baş ağrılarım elə olmur. Həmişəki kimi belə yürüş ümumiyyətlə bütün orqanlara xeyirdir. Xanımlar, bir var oturasan bütün gün evdə otur, amma bir də var hərəkət eləyəsən. Belə, ona görə mən dəqiq deyə bilmərəm, belə özümü belə necə deyim. Ki, belə eləyin, heç kimlə içində deyə bilmirəm. Çünki özüm tam riayət edə bilmirəm, bacardığım qədər. Bəlkə məsələnəsə tövsiyə də verə bilmirəm də, yəni elədiklərimi deyirəm. İndi belə gedim, xanımlar, bilmirəm, buralarda ilan olar, olmaz. Gözümü alıb gedirəm. Gedim bir ki, yapaq, budaq. İyidə qopardım. Daha gedim evə, 8 min addımı keçdim. Evə gedənə qədər də 10 min olar. Baxın, bayaq xanım gəlmişdi, yol salıb bura. Oy, mama, bircə ilan olmasın. Ramaşqalara baxın, xanımlar. Nə qəşəngdir, bunlardan qırılma, aparım. Xanım yolubba tökülüb yerə. Eyb yox. Treniyrovka priyastanovlina. Binaların qabağında ki, deyil, eyb yox. Biraz mən də qopardım, səliqəli qopardım. Nə gözəldir, ətri. Xanımlar, belə yığdım, qopardım, rahat da qopmur da, elə bil ki, baxın, qopardanda tökülür iyi gülləri də, toxunanda gülləri tökülür, onun ətri güllərində də, onlar da tökülür, baxın, ki, tökülür, ev yoxda buna əziyyət çəkmişim, bunu aparım evə. Nə gözəl ətir var, bütün yolu iliyə-iliyə gedim. Amma tökülür iyi gülləri, baxın. Belə, gedim. Bu da mənim bugünkü yürüşümə görə özümə hədiyəm. Gedim. Yeni-yeni xanımlar gəlib gəzirlər, mən üzrə... Treniyrovka vızabnavlina. Spasiba. Gedək. Süda gedim evə, mən xanımla tez-tez gedim, gülümü qoyum qaba, uşaqlar nə qədər oynayırlar, yorulmurlar. Amma tökülür iyi gülləri, bilmirəm, hər nə, daha iyi olmuşam. Ağacı qırmışam, aparım evə. Ağaçdan qopardan da nə qədər üstündən tökülürdü. Maqazin nə yaxşı yanır, rəngi işıqlı. Uşaqlar hələ də oynuyorlar, amma hava qaralır. Nə gözəldir ətri. O gün Gülafət bacı deyir, mən deyir, qırıb aparıb evə qoymuşdum. Deyirəm, mən elə yürüşə çıxıram ki, qaça-qaça gedirəm, gəlirəm heç. Deyirəm, dayanmayım, elə yürüş edim. Hamı elə bura gəlir, stadiona gəlir hamı. Buranın qapısını bağlayıblar, məktəbdən çıxam. Qapını bağlayıblar, buradan çıxam da. O bir şey yoldan çıxam.
Bax, indi geçək görünür şıxlı. Burada bax, bu hasarın öbür tərəfi, bayaq gəzdiyim stadiondur. Artıq normal yeriyə bilmirəm, elə qaçıram. Tez-tez gedirəm. Elə keçdim ara küçə ilə getməyə, maşının yoluna getmək rahat deyil. Elə gedəyə evə bunda güldana qoyum.